idmanla məşğul olmaq ürək xəstəliklərinin qarşısını alır. Bu sözləri Səhiyyə televiziyasına müsahibəsində Baku City Hospitalın kardiologu Validə Ağayeva deyib. Pasiyentlər yuxusuzluqdan əziyyət çəkirsə, idmanın burada çox böyük rolu var. Amma hansı idman və hansı saatlarda, hansı intensivlikdə onların da çox böyük rolu var. Həftə ərzində təxminən 3-4 dəfə idmanla məşğul olsanız, yuxunuz düzələ bilər, nisbətən düzələ bilər. Ondan əlavə, idmanın bəzi növlərini seçmək lazımdır. O idman növləri ki, ürək ritmlərin artmasına səbəb olur. O idman növləri yuxunuzu tənzimləyə bilər və yuxudan haradasa 2-3 saat geç olmamaq şərti ilə bu idman növündən məşğul ola bilərsiniz ki, belə ola bilərsiniz. Və elə bir pasiyentlər var ki, onlar qeyd edirlər ki, biz idmanla məşğul ola bilmirik. İmkanımız yoxdur, vaxtımız yoxdur və s. başqa bir səbəblər gətirirlər. Belə adamlar heç olmasa axşam saatlarında yürüyüş etməlidirlər. Orta templə, daha yüksək templə yürüyüş etsələr, o da yuxusuna yaxşı təsir göstərə bilər. Müntəzəm bədən hərəkətləri, gündəlik gecə yürüyüşləri orqanizmin daha sağlam qalmağına səbəb olan amillərdəndir deyə kardioloq fikrini tamamlayıb.